Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Köçəryan hazırki vəziyyətin Ermənistan və Qarabağ erməniləri üçün ağır olduğunu etiraf edib. Keçmiş prezident onu da etiraf edib ki, bölgədə Ermənistanın rolu xeyli azalıb. Əsas söz sahibi Türkiyə və Azərbaycandır. Mazet Az xəbər verir ki, bunu Milli Az'a açıqlamasında Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Politologun sözlərinə görə Köçəryan da anlayır ki, Ermənistan indi Azərbaycana nəsə diktə edə bilmək halında deyil. Köçəryanın bir başqa etirafı Rusiyanın vəkilinin bölgədə rolunun və Azərbaycana təsir imkanlarının azalması ilə bağlıdır. Robert Köçəryan bəs çıxış yolu nədir sualına cavab verə bilməyərək, əvvəlcə hakimiyyətə yiyələnməyin vacib olduğunu bildirib. Ancaq bunun çıxış yolu olmadığını Ermənistanın birinci prezidenti Levon Terpetrosyan deyib. O, Ermənistan üçün çıxış yolunun Qarabağ məsələsinin unudulmasından, o cümlədən Azərbaycan və Türkiyə ilə sülh sazişlərinin imzalanmasından keçdiyini bildirib. Köçəryan Levon Terpetrosyanın bu yanaşmasını qəbul etməsə də, hakimiyyətə gəldiyi halda vəziyyətdən çıxış yolunu göstərə bilməyib. Buna baxmayaraq, Köçəryan itirilmiş torpaqları geri qaytaracağı şüarını səsləndirməyə də risk etməyib. Çünki Köçəryan da anlayır ki, Ermənistan indi o halda deyil ki, Azərbaycana nəsə diktə edə bilsin. Köçəryan təklif edib ki, Ermənistan İranla birgə Qərbi Zəngəzurda birgə hərbi təlimlər keçirsin. Köçəryanın fikrincə bu, Azərbaycanın Qərbi Zəngəzur istiqamətində irəliləməsinin qarşısını ala bilər. Köçəryanın sözlərinə görə Tehran belə bir təlimlərlə bağlı bir il əvvəl baş nazir Nikol Paşinyana müraciət edib. Paşinyan isə məsələni uzadıb. Görünür, Paşinyan Vaşinqtonun məsləhəti ilə İranla birgə hərbi təlimlərdən çəkinib. Bəs Köçəryan bunu haradan bilir? Böyük ehtimalla İran emisarları Paşinyandan narazılıqlarını onun əsas rəqiblərindən biri Köçəryana bildiriblər. İrandakı rejim bu saat canının hayındadır. Paşinyan ötən il İranla birgə hərbi təlimə razılaşmayıbsa, hazırda bu İrəvanın maraqlarına heç uyğun deyil. Ermənistan rəsmiləri hər ay Tehrana deyil, Vaşinqtona səfər edirlər. Qeyd edək ki, Ermənistanın keçmiş prezidenti Robert Köçəryan bunları bir neçə gün əvvəl İrəvanda keçirdiyi mətbuat konfransında deyib. ABŞ prezidenti Joe Bidenin milli təhlükəsizliyi üzrə müşaviri Jake Sullivanın təşəbbüsü ilə Ağ Evdə Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyevlə Ermənistan Təhlükəsizliyi Şurasının katibi Armin Qriqoryan arasında görüş keçirilib. Tərəflər Azərbaycan-Ermənistan münasibətlərindəki problemlərin uzunmüddətli sülh yolu ilə həlli prosesini, eləcə də regionda sülhün bərqərar olmasının zərurliyini müzakirə ediblər. Sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov, CP Info-ya müsahibəsində qeyd edilən görüşün gözlənilən nəticələrinə aydınlıq gətirib. Ağ Evin vasitəçiliyi ilə Hikmət Hacıyev ilə Armin Qriqoryan arasında görüşün təşkili məlumatda deyildiyi kimi, bölgədə uzunmüddətli sülhün bərqərar olmasını təmin edə biləcək, Azərbaycanla Ermənistan arasında uzunmüddətli sülhü iki ölkə arasında gələcəkdə imzalanacaq saziş təmin edə bilər. Sülh müqaviləsi ilə bağlı vəziyyət artıq məlumdur. Azərbaycan bu məqsədlə 5 prinsip irəli sürüb. Rəsmi İrəvanın mövqeyi isə bundan ibarətdir ki, sazişdə Qarabağ məsələsinə dair Ermənistanın mövqeyi əks olunsun. Onlar hesab edirlər ki, iki ölkə arasında sülh sazişi bağlanarkən orada Qarabağ probleminin həll olunmadığı və status məsələsinin müzakirə edilməsinin vacibliyi qeyd edilsin. Bu, Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasətini davam etdirmək niyyətindən xəbər verir. Ona görə də Azərbaycan bu yanaşmanı qəbul etmir. ABŞ-ın bu məsələyə qoşulmasına gəlincə, Demokratlar administrasiyası bu məsələdə ilk növbədə öz maraqlarını təmin etmək üçün açıq şəkildə ermənipərəst mövqi sərgiləyir. Prezident Biden Nyu-Yorkda Xarici İşlər Nazirləri ilə görüşdə ABŞ-ın mövqeyində indiyə qədər səsləndirilməyən Dağlıq Qarabağ xalqı ifadəsini işlədib. Yəni, danışıqlar başlamamış ABŞ öz mövqeyini nümayiş etdirdi. Bu, Fransanın da yanaşması ilə üst-üstə düşür. Ona görə də biz ABŞ-ın öz maraqlarına uyğun olaraq, bu danışıqların uğursuz olması üçün əsaslar yaratdı. Məlumdur ki, Azərbaycan status məsələsinin müzakirəsini qəti şəkildə qəbul etmir. Bu baxımdan ABŞ-ın təşəbbüsünün hansısa nəticə verəcəyinə ümid yoxdur. Bütün bunlar Ağ Ev tərəfindən müvəqqəti atılmış addımlardır. Onlar Konqresə seçkilərə hazırlaşdığına görə belə addımlar atırlar. Digər tərəfdən rəsmi Vaşinqton başa düşür ki, Ermənistan anti-Rusiya əhval-ruhiyyəsi artır. Qərbi daha çox cəlb edici etmək üçün ABŞ rəsmiləri belə mövqeydən çıxış edir. Azərbaycan və Ermənistan liderlərinin avqustun 31-də Brüsseldə keçirilmiş görüşündən sonra ABŞ-ın vasitəçilik missiyasını ələ almaq üçün diplomatik səylərinin artdığı açıq hiss olunurdu. Artıq Vaşinqtonun bu istəyinə nail olduğunu demək olar.
ABŞ'ın aktiv şəkildə prosesə daxil olmaqla Brüsseldə əldə olunmuş irəliləyişləri və bu formatın özünü sıradan çıxartdığını demək olar. Nə Brüssel formatı, nə də ABŞ'ın təşəbbüsü ilə müsbət nəticənin əldə olunduğunu görürəm. Bu formatların bir-birinə bu və ya digər şəkildə rəqib olması yalnız Brüsselin deyil, Moskvanın da təşəbbüsləri ilə bağlıdır. Amma bu rəqabət məsələnin həllinə gətirib çıxartmır. İmumi nəticələr sıfırdır. Moskva 2020-ci il 10 noyabr bəyanatı çərçivəsində əldə olunmuş razılaşmaların həyata keçirilməsini təmin edə bilmir. ABŞ-ın təşəbbüsü də öz daxili siyasi maraqlarına xidmət edir. Ona görə də bundan nəticə gözləməyə dəyməz. Sizcə Ağ Evdə keçirilən görüş ABŞ-ın son günlər Azərbaycana qarşı artan təzyiqlərini dayandırmağa kömək edəcəkmi? Xeyr. Azərbaycan tənqidlərə əsas verməmək üçün bu görüşlərdə iştirak edir. Tənqidlər isə davam edəcək. Bu, ilk növbədə daxili siyasi maraqlarla bağlıdır. İkincisi, Qərbin Rusiya ilə rəqabəti Ermənistan üzərində toqquşur. Seçkilərdən sonra Azərbaycana qarşı təzyiqlərin səngiyəcəyinə ümid varmı? Qismən ümid etmək olar. Çünki bu mövqeyin arxasında erməni diasporu dayanır. Diaspor da daha çox kongresdə fəaldır. ABŞ ermənilərə xoş gəlmək üçün erməni meyilli bəyanatlar verməyə məcburdur. Seçkilərdən sonra ABŞ administrasiyasının ermənilərin dəstəyinə marağı azalacaq. Amma Rusiya ilə Qərb arasındakı rəqabət davam edəcək. Kongresdə hətta Ermənistana hərbi yardımın ayrılması təklifi irəli sürülüb. ABŞ Ermənistana silah verəcəkmi? Bu təklif bəzi kongresmenlərin təşəbbüsləridir. Hətta Nümayəndələr Palatasının sədri Nancy Pelosi Azərbaycana qarşı sanksiyaların tətbiqi təklif edilmişdi. Bu prosesdə həm də birbaşa Rusiyanın oyunu görünür. Çünki Azərbaycanın neft və təbii qaz ixracını sanksiyalar altına salsa, bu Cənubi Avropanın əhalisinin maraqlarına ziddi addım olacaq. Yəni mürəkkəb geopolitik oyunlar gedir. Azərbaycanla Ermənistan arasındakı münaqişə bu oyunlar üçün əsas kimi götürülür. Maraqlar isə tamam fərqli səbəblə bağlıdır və qarşı durma daha da dərinləşir. Son günlər Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq istəyi ilə bağlı məlumatlar tez-tez səslənir. Hətta Nancy Pelosi'nin Ermənistana səfəri zamanı belə bir təklif irəli sürdüyü deyilir. Kim ilə münasibətləri gərginləşən Ermənistan bu qurumdan çıxacaq, yoxsa Paşinyan növbəti dəfə manipulyasiya edir? Əvvəla bu proses davam edəcək. Çünki Kim ölü təşkilatdır. İkincisi, Qərb Ermənistandan Rusiya hərbi bazalarının çıxarılmasını tələb edir. Bu tələb hələ müharibədən qabaq da səslənirdi. ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə sabiq müşaviri John Bolton 2018-ci ilin oktyabr ayında Ermənistana səfər edərkən təklif etmişdi ki, ABŞ silahlarını almaq istəyirsinizsə, Rusiyanı buradan çıxarın. ABŞ Kongresində Ermənistana silah verilməsinin əsas şərtlərindən biri də məhz Rusiya hərbi bazalarının çıxarılması ilə bağlıdır. Vaşinqton ABŞ silahlarının Rusiyanın əlinə keçməsini istəmir. Ancaq bunu ciddi qəbul etmək olmaz. Hazırda mübarizə daha çox Ermənistan ictimai rəyi uğrunda gedir. Xüsusilə də ABŞ qərbi yönlü kursu Ermənistan cəmiyyəti üçün cəlbedici etməyə çalışır. Müşahidələr göstərir ki, ABŞ Ermənistanın təhlükəsizliyinin təminini təklif edir. Ancaq bundan öncə ABŞ Ermənistanın Rusiya ilə hərbi müttəfiqliyinə xitam verilməsini istəyir. Ermənistan buna hazır görünürmü? Ermənistan çox yaxşı başa düşür ki, bu vədlər hələ sadəcə sözdür. Bu prosesin həyata keçirilməsi uzun vaxt tələb edir. Ən əsası ondan ibarətdir ki, Qərbin bu bölgədə hər hansı addım atması üçün Türkiyənin infrastrukturundan istifadə etməlidir. Qərbin bu regiondakı hərbi infrastrukturu Türkiyədə yerləşir. Ona görə də Ermənistan məsələyə ehtiyatla yanaşır. Qərbin Ermənistana real gəlişi Pelosinin bəyanatları və ağlaması ilə deyil, Türkiyə ilə bağlıdır. Yəni, Rusiyanı bölgədə Qərb üçün Türkiyə əvəz etməlidir. Bunu başa düşən ermənilər çıxılmaz vəziyyətdədir. Amma bugün Türkiyə regionda Rusiya ilə strateji tərəfdaşlığa və birgə fəaliyyətə üstünlük verir. Necə hesab edirsiniz, Türkiyə Qərbin dəstəyi ilə Rusiyaya qarşı çıxacaqmı? Əslində, Rusiyanın Ermənistandan çıxması prosesi hələ Ukraynadakı müharibədən öncə başlayıb. Bunun lazımsız olduğuna dair fikirlər o vaxt səslənirdi. Ukraynadakı müharibə həmin prosesi daha da sürətləndirib. Amma Rusiya bölgədə meydanı Qərbə verməli olsa, Türkiyəyə verəcək. Çünki Türkiyə Rusiya üçün daha əlverişli tərəfdir. İranın fəallaşması da bununla bağlıdır. İranın aktivliyi bizə deyil, Rusiyaya qarşı yönəlib. İran bu bölgədə ənənəvi rəqibi olan Rusiyadan ehtiyat edir. Ümumiyyətlə, maraqlar toqquşmasını biz öz ərazimizdən nə qədər uzaqlaşdırsaq, Qarabağ mövzusu bir o qədər həll olunmuş kimidir. Onu da başa düşürük ki, böyük dövlətlər bizdən əl çəkən deyil. Onlar öz siyasətini hansısa meydanda göstərməlidir. Qoy bu meydan Zəngəzur olsun.
yəni Zəngəzur ifadəsi Qarabağdan daha çox səslənir. Bu da Azərbaycanın xeyrinədir. Günün birində Zəngəzurda bir post qurulacaq və ruslar oranı bizə təhvil verəcək. Çünki onların rəqibi Qərbdir. Ukraynada da eyni oyun gedir. Münaqişə Ukraynalıların başında çatlasa da, dava onların davası deyil. Biz onlara toquşmaq üçün meydan verməliyik. Bu meydan da Zəngəzurdur. Çalışmalıyıq ki, münaqişə tədricən bizim sərhədlərimizdən kənara çıxsın və Ermənistan ərazisinə keçsin. Mən sentyabrın 27-sində anım günü ilə bağlı Füzulidə səfərdə idim. Diqqət yetirdim, biri var köhnə cəbhə xəttində vuruşaq, biri də var əsgərimiz Zəngəzur sərhədində dayansın.